Sağlamlıq imkanları məhdud şəxslər tərəfindən toxunulan isti qış geyimləri hərbi hissəyə təফিল verilib. Bu münasibətlə keçirilən tədbirdən Ağçivan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Necat Babayev bildirib ki, Naxtivan Muxtar Respublikası Ali Məclisi Sədrinin 2021-ci il 28 yanvar tarixli sərəncamı ilə təsdiq olunmuş 2021-2025-ci illərdə Naxtivan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası mühüm əhəmiyyət kəsb edir. Dövlət proqramının icrası həmçinin avqustun 28-də Naxtivan Muxtar Respublikası Ali Məclisində 2021-2022-ci illərin Payız-qış mövsümünə hazırlıq və qaçtadıran vəzifələrlə əlaqədar keçirilmiş müsahibədə verilmiş tapşırıqə uyğun olaraq hərbi sələrlər üçün isti qış geyimlərinin toxunması işi davam etdirilib. Bu gün məhdud fiziki imkanlı şəxslər tərəfindən toxunmuş 800 yun jilet, 2500 cüt yun çorab və 1000 ədəd boyunluq əskərlərimizə hədiyyə edilir. Nazir qeyd edib ki, nazirin balansında olan generatorda hərbi səyə təfill verilib. Qeyd olunub ki, belə tədbirlər məhdud fiziki imkanlı şəxslərin məşğuluğunu təmin etməyinlə bərabər onların maddi təminatlarının yaxşılaşmasına da müsbət təsir göstərir. Əlahəddə Ümumqoşun Ordu Komandanının müavini Elxan Əlibəyov bildirib ki, Naxçıvanda yerləşən Ordu birlişmə və hissələri hər tərəfli qayğı ilə əhatə olunub. Dövlətimiz tərəfindən göstərilən bu diqqət hərbi qulluqçuların məsuliyyətini daha da artıraraq vətənpərvərlik hisslərinin güclənməsində mühüm rol oynayır. Dövlət qayğısından və Xalq Qordubirindən ruhlanan hərbi qulluqçularımız yüksək nizam-intizam və üş qabiliyyətinə malikdilər. Bu gün əskirlərə isti qış geyimlərinin təqdim edilməsi də növbəti qayığının ifadəsi, Dövlət Xalq Qordu birliyinin təcəssümüdür. Tədbirdə hərbi qolxçular göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Çıxışlarının ardından isti qış geyimləri hərbi səvəzastavallara təhvil verilib. Xosrov İbrahimov, Şəfiyyət Qərmilə, Cəmil Məhramov xəbərdir.